Bu balaca düyməni görsən, bax buna bassan, onu da basanda videolardan xəbərin olur. Hə, meymun həyəcandan qaçdı, gəldi yuvasına girdi, ayağı qırıq, dopamin aşağı. Biz nə eləyəcəyik? Özü şüyürlər, buna baxın, hamısı şüyürlər yaxşının altında, şüyürlər soyuqdan. Biz nə eləyəcəyik? Təbii ki, meymunu başqa meymuna dəyişəcəyik və heç nə olmamış kimi davam eləyəcəyik. Hava soyuqdur. Bu nədir? Tulla geçinə. O dəyməyibdi, çiydi. Ye. Davay bilət, hamınız bundan yiyin. Bundan yiyin. Bu zoğaldır, zoğal. Bundan 900 milyon il sonra mürəbbə pişirməyə başlayacaqlar. Onda daha faydalı olacaq. So, səhərin götü açılmamış gedirik meteoriti kəşf eləməyə. Uzaqdan görürsüz orada tüstü var. O həmən o meteoritin tüstüsüdür və meymunun birini öldürmüşəm də, yəqin xəbəriniz var da. Gedək o meteorit deyək, teorit nə idi? Meteorit tərəfə gedək. Amma bilirsiniz, bilirsiniz. Mən heyvanlarla hələ də dalaşa bilmirəm. Bilmirəm niyə. Xeyr ola, mən heyvanlarla dalaşmağı çoxdan öyrənməliydim. Bu nədir? Hə, bir çiçək aldım bəsdir. Mən heyvanlarla çoxdan dalaşmalıydım. Amma indi hələ də heyvanlar mənim əlimə sümüyümü qırıb verir. Ona görə də qalıram elə məliyə-məliyə. Bax, görsünüz orada kaşlok var, amma kaşlok düzəldə bilmirəm. Yəni, kaşlok dərisi var. İndi yaxın duracam, gələcək xiyar, yəni fısıldayacaq. Ox, ox, nə qəşək. Oy, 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 götümü dişlədi, pişik. Cındırəsə, baxa. Əblə, əblə, bu oyunda nəfəs alan tərpənən hər şey mən yemək istəyir də, blə, bu nə də? Bu nə də? Yencənəz əlimə çöp almışdım, cırıq-cırıq elədi, məni yenə şir, blə. Hanı, hanı bilet o pambıq? Hanı pambıq bilet? Get, get pambığın yan. Ay bilə, pambıq da o bir sağaçdadı. Getdi, bilə, bu nə də? Bilet, mən pişikləri sevirəm, amma day bu qədəmdə yoxdur ki, gəlsinlər mən cırıq-cırıq eləsinlər. Aha, metabolizmim qalxdı. Ooo, nə qəşək. Daha tez həzm eləyə bilirəm, yoxsa nə? Bilə, deyəsiniz, düzdür, mən heyvanlarla nə istəyirəm, amma bilet... Ürəyim kaşlok istəyir də, bilet, nə olsun 800 il bundan əvvəl kaşlok pul falan söhbət yox idi. Gəl buramıq. Əh. Amıq, blə. Rədd ol, blə. Sən öl, ilan qorxdu məndən. Sən öl, ilan qorxdu məndən. Ye, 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 yumurtalarını ye. Bu nədir? Aaa, ilan yumurtasını görməmişdim indiyənə kimi. Ooo, təzə yemək, təzə yemək, ye geçsin amıq. Ə, ye, ye, arxandayım, ye. Söz nəsə mənasında arxasındayım, baxın indi. Təbii ki, yiyirəm və qarın ağrısına düşürəm, amma yemək lazımdır, çünki mədəmiz öyrəşməlidir belə yeməyə. Belə, göy ilanla dalaşmağa gəlmişdim də, gəldim yumurtalarını yedim, getdim. Deməli, xəritədə iki dənə meteorit var, görürsünüz də. Biri soldadır, biri sağdadır. Biri bu krokodillər adasındadır. Ki, bilet ora iş getmək istəmirəm. Bir də bu, burada yuxarıda, dağın başında. Prosta heç birini hələ geyib çıxa bilmirəm. Mənə işarə gəl... Ay bilə, ay bilə, ay bilə, ay bilə, ay bilə, ay bilə, üzgüçülə gedərdim gələk vaxtında. Ay bilə, əz su apardı. Ooo, təzə daş tapdım. Göydən tüşmüş bilət təzə daş tapdım. Meteorit, özü qızıl rəkdə, bu göt görüm. Ha, görüm nədir bu? Oh, oh, oy bilə, oh. Yox, datda deyil. Haa, donuz bilət. Bura gəl görüm. Görmür ya, mən ignor eləyir ya, mən, haa. Hə. Qırdala. Oh, təzə yemək, üzüm. Bu dəfə bu üzümdür, 100% üzümdür.
Üzüm de lə. Ay blə hə, üzümdür blət, üzüm hə, üzümdür bax. Meyvə yedim bax, sakitsə. Vay blə. Ooo, cındır pişiyin yeməyini əlindən aldım. Daha doğrusu gözlədim pişik geçsin, sonra gəlin burada oturum giyim. Ay donuz bax, sənin qardaşını yiyirəm. Nə oldu ala? Nə oldu ha meymuna? Nə oldu ala meymuna? Meymun öldü. Ala evin iki addımlığında öldü meymun. Meymun yoruldu öldü nətər. Yaxşı be meydi hanı meydiniz adı araşdırardıq. Buna bax. Evin iki addımlığındayı. Oo, təzə növ çöp kəşf elədik. Çöplə mən nə edəcəm indi? Oo, bildim. İndi deyəsən bal yiyə bilirəm, hə? Qəşəy, mən bal istəyirəm belə. İstəyirəm və tapdım. Getdi belə bal yeməyə, getdi bal yeməyə. Vitamindir belə, can bərkisin. Davay, daha küçük tarı vuracaq, eyb yox. Oy. Bax, balaca, bal. Bunun adı baldır, bu yeməlidir. Ye geçsin. Ox, marojuna yer elə bil, ona bax. Zəhərə qarşı dözümlülük, yaxşı. Əyib yox, arılar cana xeyirdir. Qoy, bir iki dəfəndə yiyək gedək. Vso, bilət, full set döyüşə hazıram. Gəblə. Hana donuz? Hara getdi bu cındır?